Toy kapısı katma karşı olur. Bunu hamımız bilirik. İndi gedirik, gedim görüm beyin anası ne iş görür. Bayaktan çok gergindi. Ay manana hanım. Bizim ülkede ben öyle bilirdim bir manana var. Sen değil mi? Bir de siz varmışsınız. Gözünüz aydın olsun. Hoşbeht olsun bağlarınızı. Ne yaman kaça kaça düşmüşsünüz. Hemşe böyle güzel günlerde işleyek. Amin amin. Çok Anne sağ güzeldi olun. Çok buralar. Sağ. Güzel gününüz olsun Bu Nazile ne Hanım. Hazırlamışsınız? Bu reyhan çayıydı Nazile Hanım. Beğen mi? Beğeni beğeni beğeni. Çok teşekkür ederim. Mikrofonu hoşum geldi. Çok ben sağ de size çay getirdim. Ay minnettarım. Çok sağ olun. Bizim sponsorumuz beğeni, size hediye beğeni, gönderir. Minnettarım final şirketine. Teşekkür ederim. Çok, çok sağ, sağ olsunlar. Olun. Ruzuları bol olsun. Amin amin. Birazdan konaklarınız çok gelecek. Ve konaklarınız gelen de biz finalde. Baş üstüne, baş üstüne. Olsun. Çok sağ olun. Teşekkür ederim. Olma. Çok güzel histi. Kızlarım maşallah evliydi. Büyük nevelerim var. İlə qaynanıyam Kürəkən tərəfdə maşallah. Aha. Allah razı olsun. Ne geçer? İndi inşallah bu gəlin kim seçib? İlə ailə seçdi. Məsləhət gördü. Qohum əqrəbə. Birinci kim gördü məsələn? Məsələn. Elə Əli gördü. Özü. Bəli, özü özü gördü. Bəyənir. Bəli, bəli, bəli. Nə ki şey, harda görmüşsünüz, harda bəyənmişsiniz? Çünki mən bildiyimə görə siz aran, bəli, o onlar dağ, bəli, bəli, bəli. Ona görə maraqlı gəldi mənə ki, necə oldu siz baş keçiddən, Borçalıdan baş keçiddən? Elə yoldaşım o şirkətdə işləyir, elə o, onun vasitəsilə. Elə oğlum ora gedəndə orada görmüşdü. Ha, Əli şirkətə qız bəyənməyə gedir. Şirkətdə işləmirdi, qohum işləyirdi. Onlara getdi, evə onda görmüşdü evlərində, bəli. İndi bax, maraqlı gəldi. Mən ki görüm o gəlin necə gəlindik onu belə aşıq olub. Maşallah, mən maşallah. Mən Əlini gördüm, Əli sanki yaşıdları ilə dostluq etmir. Bəli. Axsaq qaldı, cavan bəli, ikən. Bəli, bəli. Kiməsə bənziyib, yoxsa elə... Elə atası da elədi, ağır xasiyyətə malikdir, bəli, həyat yoldaşım. Sakir müəllim elə, atasına bənziyir. Amma sizə aparıcılıq yaraşır. Elə mi, Nazirə xanım? Çox sağ olun, minnətdaram. Bir anlıq unutdum. Keçə kiliş gedir, doğrudan o qədər səmimi, o qədər gözəl auranız var ki, valla. Siz əslən haralısınız? Mən özüm Tiflisdə dünyaya gəlmişəm, göz açmışam, amma atam, anam, nəsli kökü dağ sarvanlandılar. Dağ sarma. Bəli, bəli. Amma sarvan heç görməmişəm. Yani indiki, bəli. Yəni belə deyim, Marneoli'dən. Yox, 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 dağ. Calqis rayonu. Harada bu calqa? Calqa, hə. Bəli, bəli, bəli. Qarsan sərhəddi. Qarsın. Bəli, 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 bəli. Oradandır, bəli. Sizin kökünüz. Çox gözəl. Bəs necə olubdu? Borçalı əsilli insanların əksəriyyəti Qarabağdan köçmədi. Bəli, bəli. Məsəl üçün, mənim atam deyir ki, bizim şəcərəmizdə yazılır Xocalı Ağdam. Bəli. Belə yazılıbdır. Yəni, yarı elə, yarı belə şəcərəmizdə yazılır. Sizdə harbə yazılır? Belə deyim ki, vallahi, belə deyə bilərəm, Qudamın atası adlı sanı müəllim olub. Məktəb direktoruydu Dağ Sarvanda. O həmişə deyirdi, hamımız bir nəsildənik biz. Deyirdi, biz Qarabağdan gələnik, Şuşadan. Bəli, Qarabağlıyıq. O da həmişə elə deyər, bəli, Qudam. Bizdə babam, papam, atam deyirdi ki, Xocalı, əsas Xocalı. Atam da Dağ Sarvanlandı, elə Qudamın nəsili kökü də Dağ Sarvanlandı. Hə, çünki bizim Borçalıda yaşayan Azərbaycanlıların əksəriyyətinin birinci ata-baba yurtları Qarabağ olubdur, yəni Qarabağ əsilli. Hətta Gürcüstanda Qarabağlar kəndi var. Bəli, bizim yani, kənddə onlar... qonşu kənddir, bəli, Qarabağlılar, bəli. Sizin kəndin adı niyə fermadır? Valla, indi rəvayətə görə deyilər orada atların ferması olub. Bax, belə deyilər, at, at ferması. Kənddə? Yox, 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 maşallah, indi atı çox... Atı qurubdunuz? Bəli, bəli, indi maşallah, maşallah, hamısı bizneslə məşğuldur. Şükür, həmişə kəndin başlar ucu olsun. Kəndin əsas biznesi nədir, əsas biznesi? Əsas biznesi maldarlıqdır, əti, elə, necə deyim, bordaq mala da baxan var. Elə, valla, Dubaya gedən də var, Çinə də gedən var, Türkiyə də gedən var, bizneslə məşğuldurlar, maşallah. Nə gözəl, çox maraqlı. Ay, baba, sən gəl mən dəyişim yerimi. Sən aparıcı ol, sənə yaraşın, manana, valla yaraşın. Çox sağ olun, Nazirə xanım. İndi bax, adi bir sual verəcəm. Bəli. Amma hər kəs müxtəlif cavab Bəli. Verir. Gəlindi, yoxsa qızdı gələn? Qızımdı. Amma belə bana belə ciddi anlayam, valla. Həm qızımdı, həm gəlinimdi. Belə, necə deyim,
Ürəkdən sevməyi bacarım. Bir uza verə bilmirəm. Belə bir insanam. Aa, daxildən sevir. Bəli, bəli, bəli. Bəs indi bəlkə də gəlin də başa düşmür deyir. Yox, hissedir, hissedir. O qədər anlayışlı qızdır. O qədər o hissedir. Bəli. Bəs gəlin necə? Gəlin də səni kim olsa batdıq. Maşallah, gəlinim də çox belə ağır. Mehriban da gülərsən. Çox, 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 çox mehriban, çox. Sən arada bir də macal düşən kimi de ki, mən səni sevirəm, amma çox da bir üzə verə bilmirəm. Bəli. Yəni, yox, demişəm. Demişəm, bəli, demişəm. Demişəm. Gəlinin peşəsi nədir, nəçidir? O bitirib, universitet bitirib. İxtisasçıdır, amma indi işləmir. İşləməyəcək. Yox, Əliza, icazə verir, işləmir. Yox. Məncə, savadlı qızları evdə tuzdurmamaq lazımdır, amma yenə də hörmət etmək lazımdır. Əlbəttə ki, əlbəttə ki. Sayğı duymaq lazımdır. Yaxşı, siz çay dəmləyin burada. Yaxşı, minnətdarım. Mən nənənin yanına gedim. Görüm nənə mənim salamı alacaq, almayacaq. Çox sağ olun, Nazilə xanım. Təşəkkürlər canım mənim, təşəkkürlər.